Dünen gece Azerbaycan semasında sırayla uçan garibe ışıklar görünüb. Bu uçan naməlum aparatların nə olduğunu bir çox insan bilmir. Çəkilişlər Qazax Akstafa, Gəncə Şəmkir və Zakatala Qax bölgəsində aparılıb. Göydə ardıcıl hərəkət edən ışıkları bir çox insanlar kameraya çəkiblər. Bu ışıklar həmçinin Türkiyə ərazisində də göründüyündən Türkiyə mətbuatı da bu ışıklardan yazıb. Bildirilir ki, Türkiyənin bəzi bölgələrində sözü gedən ışıklar vətəndaşlar tərəfindən çaşqınlıqla izlənilir. Bəs görünən bu ışıklar nədir? Türkiyə mətbuatı yazır ki, səmada görünən ışıklar Starlink peyklərinə aiddir. ABŞ-ın raket, peyk və kosmik servis istehlakçısı SpaceX, Starlink internet peyk şəbəkəsinin bir hissəsi olaraq 60 peyki fəzaya buraxmışdı. Starlink layihəsi çərçivəsində SpaceX bundan əvvəl 5 dəst, hər dəstdə 60 olmaqla 300 peyk buraxıb. Şirkət İS orbitində Starlink peykləri ilə 12.000 peyklik şəbəkə qurmağı planlaşdırır. Layihənin 2027-ci ildə tamamlanması gözlənilir. Məqsəd gələcəkdə bütün dünyanı səmadan internetlə təmin etməkdir. Bu işlər Elon Musk tərəfindən irəli sürülür.